Xəbərlərə keçməmişdən öncə hər birinizdən xahişimiz zəhmət olmasa videonu maksimum bəyənin ki, erməni dığaları şikayət atmasınlar və hər kəs videonu bəyənsin ki, ən son xəbərləri sizlərə çatdıra bilək. Laçında qəzaya düşən hərbçilərimiz, ermənilər bu faktı gizlədir. Ötən gün Laçında hərbi nəqliyyat vasitəsinin qəzaya uğraması və iki hərbçimizin şəhid olmasını erməni mediası da tirajlayıb. Global Info Az xəbər verir ki, erməni kibi Laçında baş vermiş olayı qondarma adla təqdim edib və saxta Bertzorg toponimindən istifadə edib. Hadisə nəticəsində iki nəfərin həyatını itirdiyini yazan Ermənistan mediası 9 yaralının olduğunu yazıb. Erməni kimi məlumatı Azərbaycan mediasından götürsə də yaralıların Xankəndi xəstəxanasında müalicə alması faktını gizlədib. Yayılan məlumatlarda yaralı hərbçilərin yalnız Bərdə xəstəxanasına aparıldığı vurğulanır. Qeyd edək ki, bəzi erməni media orqanları Xankəndidə bərpa və yenidən qurma işlərini pərdələmək üçün bu şəhərlə bağlı məlumatları yayınlamaqdan yayınır. Azərbaycan dronları İrəvan səmasında Ermənilər təlaşda CBC telekanalının İrəvan səmasında dronla çəkiliş aparması Ermənistanda Azərbaycan dronları başımızın üzərində gəzir müzakirələrinə səbəb olub. Axaraz publikasına istinadən xəbər verir ki, Ermənistan mediası Azərbaycan telekanalına məxsus dronun İrəvan səmasında necə çəkiliş apardığını anlamağa çalışır. News AMV yazır ki, dron çəkilişinin aparılması iki halda mümkün ola bilər, ya Azərbaycan dronları həqiqətən də İrəvan səmasında uçuşlar həyata keçirib, ya da burada vasitəçilər var. Azərbaycan dronlarının İrəvan səmasında çəkiliş aparması Ermənistanın təhlükəsizliyindəki boşluq kimi qiymətləndirilir. Lakin erməni mediası bunu qəbul etmək istəmir, ona görə əsasən vasitəçilər versiyası üzərində dayanır. Yəqin ki, bu işdə onlara vasitəçilər kömək edib. Lakin Azərbaycan telekanalının İrəvanda və Ermənistanın digər yerlərində çəkilişləri necə təşkil etdiyi hələ də müəmmalı olaraq qalır, sayt yazır. Hətta iddia edirlər ki, Azərbaycana İrəvan səmasından çəkiliş aparmağa ABŞ şirkətləri kömək edib. Ermənistan mediasında dron çəkilişini hətta Azərbaycanın xüsusi əməliyyatı kimi təqdim edənlər də var. Qeyd edək ki, CBC-nin çəkiliş qrupunun Ermənistana səfər etdiyi və görüntüləri oradan çəkdiyi bildirilir. Məlumata görə, CBC ekspedisiyası İrəvanda azərbaycanlıların memarlıq irsinin qəsdən dağıdılması faktlarını aşkara çıxarmaq məqsədilə dronlardan istifadə edərək havadan çəkiliş aparıb. Çəkilişlər hər tərəfli hazırlıq sayəsində mümkün olub. Bu məqsədlə çəkiliş əraziləri müəyyən edilərək öyrənilib, dronun uçuş marşrutu elə planlaşdırılıb ki, artıq diqqət cəlb etməsin. Nəticədə unikal video çəkiliş aparmaq və Ermənistan hakimiyyətinin İrəvanın tarixi ilə bağlı həqiqətləri gizlətməsinə dair əsaslı sübutlar aşkarlanıb. Banklarda əmanəti olanların nəzərinə güzəştlər qüvvəyə mindi. Fiziki şəxslər banklarda olan depozit gəlirlərini vergidən tam azad edə bilərlər. Milliyaz Xəzər TV-yə istinadən xəbər verir ki, iqtisadçı ekspert Xalid Kərimli bildirib ki, yanvarın 1-dən etibarən fiziki şəxslərin banklarda olan depozit gəlirlərinə vergi güzəştləri qüvvəyə minib. Fiziki şəxslərin hər bir bankda milli valyutada 18 ay və daha çox vaxtda yerləşdirdikləri əmanətlər üzrə faiz gəlirləri vergidən tamamilə azad olunacaq. Bu müddətdən az dövrdə bankda saxlanan əmanətlər üzrə isə aylıq 200 manat gəlir vergidən azaddır. Ekspert bildirib ki, vergi güzəştindən daha yaxşı faydalanmaq üçün vəsaitin bir deyil, iki banka yerləşdirilməsi daha əlaverişlidir. Zaur Baxşəliyevin verilişi bağlanır. Zaur Baxşəliyev, Zaurla Günaydın verilişini bağlamaq barədə düşünür. Sferaz xəbər verir ki, bu barədə aparıcı etdiyi açıqlamada bildirib ki, o artıq bu proqramı aparmaq istəmir. Zaur qeyd edib ki, həyat yoldaşı övladları ilə verilişi davam etdirə bilərlər, amma o artıq konkret qərar qəbul edib. Aparıcı əlavə olaraq bildirib ki, hətta bizimlə sən verilişi haqqında da bu qərarı verə bilər. Xatırladaq ki, hər iki proqram ATV kanalına yayımlanır. Gələn aydan sürücülər əlavə 30 manat ödəyəcək. Rəsmi cavab
Nəqliyyat vasitələrinin texniki vəziyyətinə və onların təhlükəsiz hərəkətinin təmin edilməsinə dövlət yol polisinin nəzarəti qaydaları barədə təlimatda dəyişiklik edilib. Dəyişikliyə əsasən avtomobillər texniki baxışdan keçirilərkən sürücülərdən dövlət rüsumu ilə yanaşı tullantılar haqqında qanuna uyğun olaraq müəyyən edilən utilizasiya haqqının da sənədi olmalıdır və texniki baxışa görə rüsumla yanaşı utilizasiya haqqı da ödənilməlidir. Bəzi ekspertlər hesab edir ki, fevralın 1-dən qüvvəyə minəcək utilizasiya haqqı ilə bağlı avtomobilinin istehsal ili 10 ildən 20 ilə qədər olanlar 10 AZN, 20 ildən 30 ilə qədər olanlar 20 AZN, 30 ildən yuxarı olan sürücülər isə 30 AZN ödəyə bilərlər. Milli Az xəbər verir ki, Daxili İşlər Nazirliyinin Baş Dövlət Yol Polisi İdarəsinin inspektoru polis leytenantı Elvin Hacıyev Baku isə bildirib ki, məbləğlə bağlı son sözü Nazirlər Kabineti deyəcək, ilk növbədə qanunvericilik aktlarında, o cümlədən istehsalat və məişət tullantıları haqqında, yol hərəkəti haqqında qanunlarda, eləcə də inzibati fətalar və gömrük məcəllələrində dəyişiklik edilib. Utilizasiya proqramına əsasən avtomobillərin utilizasiyası müqabilində güzəşt və birdəfəlik ödəniş nəqliyyat vasitələrinin utilizasiyası fondu hesabına həyata keçiriləcək. Bu məqsədlə, ölkə ərazisinə gətirilən və istehsal buraxılış vaxtından 4 il keçən minik avtomobillərinin gömrük rəsmiləşdirilməsi, həmçinin nəqliyyat vasitələrinin dövlət texniki baxışından keçirilməsi zamanı bu fonda utilizasiya haqqı ödəniləcək. Utilizasiya haqqının məbləği və ödənilmə dövrlüyü Nazirlər Kabineti tərəfindən müəyyən ediləcək. Qeyd edək ki, utilizasiya haqqını yalnız minik avtomobillərinin sahibləri ödəyəcəklər. Yük maşınları, avtobus və digər qeyri minik avtomobillərinə görə utilizasiya haqqının ödənilməsi nəzərdə tutulmur. Deputatdan maaşlarla bağlı mühüm təklif, əmək haqqı artacaq. Bizim hökumətə təqdim etdiyimiz təkliflərdən biri də minimum əmək haqqının vergidən azad olmasıdır. Nəzərə alsaq ki, hazırda minimum maaş 345 manatdır, amma vergi güzəştləri 200 manata qədər tətbiq olunur. Yeni Sabah Az xəbər verir ki, bu sözləri iqtisadçı ekspert, millət vəkili Vüqar Bayramov deyib. Bu səbəbdən təklif edirik ki, digər inkişaf etmiş ölkələrdə olduğu kimi, Azərbaycanda da minimum əmək haqqı vergidən azad olunsun və vergidən azad olmalar 200 manat deyil, 345 manatdan hesablansın. Nəticədə bu hadisə minimum maaş alan vətəndaşlarımızın maaşlarının vergiyə cəlb olunmamasına imkan verəcək. Eyni zamanda bunun digər özəlliyi ondan ibarətdir ki, orta aylıq əmək haqqı alan vətəndaşlarımızda da vergi məbləği bu halda azalacaq və nəticədə əmək haqqının artmasına gətirib çıxaracaq, o bildirib. Hava kəskin pisləşəcək, güclü külək əsəcək, qar yağacaq. Bakıda və Abşeron yarımadasında yanvarın 6-sında şimal-qərb küləyinin 15-20 metr saniyə, arabir 23-28 metr saniyə, gecə və səhər yarımadanın bəzi yerlərində arabir 30-32 metr saniyədə güclənəcəyi gözlənilir, günün ikinci yarısından zəifləyəcək. Bu barədə Yeni Sabah Azda Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən məlumat verilib. Azərbaycanın rayonlarında yanvarın 5-i gündüz qərb rayonlarından başlayaraq 6-sı səhərədək arabir yağıntılı olacağı, dağlıq və dağ ətəyi rayonlarda qar yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə eləcə də Naxçıvan Muxtar Respublikası, Qarabağ və Şərqi Zəngəzur, Qubaqusar intensiv olacağı ehtimalı var. Yanvarın 5-i axşamdan 6-sı gündüzədək qərb küləyinin 15-20 metr saniyə, arabir 23-28 metr saniyə, 6-sı gecə və səhər bəzi yerlərdə arabir 30-32 metr saniyədək güclənəcəyi gözlənilir.